Mövcud vəziyyətlə əlaqədar pensiya, müavinət və təqaüdlərin xüsusi qrafik üzrə ödənilməsinə başlanılıb. Artıq paytaxtın Nizami, Nərimanov və Xətai rayonları üzrə pensiya ödənişləri həyata keçirilib. Bugün Xəzər, Pirallahı, Sabunçu və Suraxanı rayonları, ayın 15-də Respublikanın digər rayonları üzrə, həmçinin dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslərə pensiyalar ödəniləcək. Ayın 20-21-də müavinət, təqaüd və kompensasiya, ayın 28-də isə ünvanlı dövlət sosial yardımlarının ödənişi həyata keçiriləcək. Pensiyacıların yaxınları, ailə üzvləri, habelə tənhalara xidmət edən sosial xidmətçilər hesaba keçirilən pensiya vəsaitlərini istənilən bankın, həmçinin Azərpoçtun bankomatlarından və ya post terminallardan çıxararaq sahiblərinə çatdıra bilərlər. Bu zaman hər hansı faiz tutulmayacaq. Vəsaitlərin əldə edilməsi zamanı bankomatlardan heç bir əlavə faiz tutulmayacaqdır. 65 yaşından yuxarı şəxslər vəsaitləri əldə etmək üçün yaxın qohumları və ailə üzvlərinin köməyindən istifadə etməsi tövsiyə olunur. 65 yaşından yuxarı tənha yaşayan şəxslər isə sosial xidmətçilər vasitəsilə bu vəsaitləri əldə edə bilərlər. Bu məqsədlə 142 çağrı mərkəzinə zəng edərək müraciət etmələri tövsiyə olunur.